Ha, ə indi də sınaq 4-ün izahına baxaq görək nə deyir. Deyir ki, iki düzəltmə isim var. Şəhərlı isimdir. Şəhərdə yaşayanı şəhərlı deyirdikdə. Dünən kursa sınağa gəlmişdi. Sınaqda, sınamaqdan sınaq düzəltmə isimdir. Deməli oldu burada 2 dənəsi. İndi digərlərinə baxaq görək nə var. Yaralı, sitətdir. Xəstəxana düzəltmə isimdir. Bu belə deyildi, oxuyanlar bu simaqda qazanacaqlar. Burada bir yerdə düzəltmə olan isim budur. Oxuyanlar felimiz və qazanacaqlar felidir buda. Postoran mürəkkəb isimdir. Yer zərfdir, qoymadığım fel isfəd, amam sadə isim, mənəvəzlik danladığı bir da fel. Qazıntılar nəticəsində xeyli qırqızıl Deməli, qazıntı bilənə düzəltmə olur, qırqızın mürəkkəb. Olmadı, ikinci düzəltmə oldu A variantı. Fonetik təhlilinə aid isah yoxdur. Bir-bir baxaq görək, deyir ki, tərkibində üçüncü səsli samit var. İndi bunların hamısını tələffüzün yazaq. Deməli, motor olur, nə mətor. Motor. motor. İtaeyət olur, burada bir il geridir də bu köhnə qaydayla. Adiyonda da burada bir y olur, stadyan. Müasirdə belə dedikdə, ü düşürdüyünü a da uzanma başlayır. Mü, müasir olun. Nə a, nə nəsin o? Müasir düşürdüyünü a da uzanır, müasir olun. Məktubda da ş olur x istirəx, məktub. Tək məktub. İndi bizə nə deyir? Deyir ki, 3 dənə cingiltində samit var. E, Deməli, burada biri var, burada ikisi var, burada 1 2 3. Burada var. Bu C-ni yazdık bura. Digərlərində də burada ikisi var, burada da biri var. Sahi hərfin sayından azdır. Yəni səs düşmə olub. Səs düşmə harda olub? E-də tərkibində y yum səsinin qar qarşılığı. Y yumun qar qarşı qox strafdır. O da hər də var, u da var. Tərkibində eyni səs müxtəlif hərf. O o səsi yib eyni hərf, eyni hərf, o u hərfi. Müxtəlif səs, biri a səsin verir, biri, biri də o. Bu a-nı da yazdıq bura. Deməli b-dən heç bir izah yoxdur. Hansı bənddə bir-biri ilə eyni köklü olan sinonim sayılmayır? Baxaq, eyni köklü deyirsə, elə ki, aldılar eyni köklü deyil. Bu dağda, bu düzdə eyni köklü deyil. Eyni köklü deyil. Vəfa, eyni kök, bi. Vəfa, sız. Eyni köklü sözlərdir, lakin bu sözlər sinonimlə hesab edilmir ononimlərdə belə deyilir ki, kökləri, yəni bunlar müxtəlif mənaloji tərkibə malikdir. Ona görə də bunlar sinonim sayılmırlar. Olur C variant. Əh, stilərdən hansının nəyini? Omonimi sifətdir. Deməli saç sözün saçmaq feili və saç til mənasında isim kimi omonimidir. Bu getdi ə minmək feili mil sayı ilə omonimdir. Bizə də deyir sifətlə omonim olsun. Burada getdi. Acı sözü, acmaq feili, bir də acı yemək sifət kimi omonim oldu. Üçü götürdük. Deməli 1-nı 2-ni də çıxaracağıq cavablarımızdan. Qat sözü isimdir, qatmaq feildir. Burada getdi. Və geldik 5-ə qurumaq bir də quru paltar necə paltar quru paltar qurub qurumaq felinə aidddir 3 5 Yaş sözünün omonimliyi var bir sifət kimi yaş dəsmal bir 5 yaşımız ismin gözümüzdəki yaş bu da isim bunun fel kimi omonimliyi yox Olduğu üçün 5c mübtəda-sız zərflə və xəbəri sifətlə ibadə olur Nə danış xəbər fiil çönüllüdür çönüllüdür e, bu oldu amma bunun mübtədası sifətdir. Bu da belə getdi. Necə idi? İstidi, hara? Yuxarı. Oldu cavabımız. Cə. Bir sözə hara sualı verdik, ürəğimizdə bir şübhə qalır ki, bay bəki bu zərfdir, zərflikdir, zərflikdir şübhəsi varsa indi bir dənə ona harağa sual verək. Hara ilə çox istidir deyə bilərik. Xeyr, deməli orada bu ə, hara sözü yuxarı mübtədadır 100%. Aşağıdakılar ə, bu sifətli xəssə olaraq ə, qocalardır kimlərdir bu da sifətdir. Yəni bu haqqda danışmaq tezdir. Necədir? Tezdir. Nə? Bu haqqda danışmaq bölməsər tərkibidir. 6-cı sualda. Əvəzlinin hansı mənan növləri işlənmişdi? Susurdu qalam xanı sual hər cəbhədən gələndə hər təyin ondan xəbər gəlmir kimdən o məm bu da şəxs sual təyin şəxs oldu B variantı İ mələdir ki hansı səhv yazılmışdır səhv yazılan 7-sinin 7-nin 6-sında düzdür 9-umuzda dan düzdür hə D-də səhvdir çünki üçü bu mənsubiyyət şəkilçisini belə yazanda, qısa yazanda mənsubiyyət şəkilçisini yazmırıqdır. Digərlərinə də baxsaq, görəy ki, bu hal var, amma mənsubiyyətləri yazmıqlar. Olur, səhv. D variantı oldu cavab. Biri söz birləşməsi deyil, qəbul olmaq üçün. Qəbul olmaq bir dənə sözdür. Üçün də qoşmamdı. Köməkçi nitq hissəsi söz birləşməsi yarada bilmir. Oldu cavabımız A oxumaq həvəsi söz birləşməsidir, oxumağın həvəsi. Misal bir süz həll etmək, bir süz söz birləşməsidir, bir kitab, ən əziz adam bunlarda söz. Oldu A. Ah. Mürəkkəb fel hansı cümlədə işlənib? Cavabları ilə suzdurdu. Nə etdi? Suzurdu. Bir, bir dənə dedişləməz. Bir dənə feldir. Gitməkdir. Bir feldir. Sonra tapşırıldı bir, hə, oldu Y bir söz a-n-n bitirsə, bir feil oxuya bilmək, yaza bilmək, deyə bilmək, o yanındakı sözlə birlikdə olur bir dənə. Bax bu oxuya bilmək dil istində oxuyabildi. bir də mürəkkəb feil. Sonra frazeoloji birləşmələri aid, frazeoloji birləşmələrə sabit söz birləşmələri də deyirik aslı və əsas tərəfi olmur, formaca dəyişə bilər, yəni qrammatik şəkildə qəbul edir, tərkibcə dəyişmir, bəli, yəni dediyinizə hazır şəkildə gəlirlər. Məcazi məna ifadə edir. Bəli, suallı birinci tərəfdən ikinciyə verilmək lazımdır. Bu yanlışdır. Bu ə, sərbəst söz birləşmələrinə aiddir, yəni isim birləşmə, feyli birləşmə olaraq. Kök leksik, yəni demək istəyir ki, kök leksik grammatik, leksik sisteminə uyğun gələn. oxumaq, oxuduq, lar, mıs. Burda grammatikdir. Evimiz, dəkilər. Burda birinci grammatikdir, sonra leksikdir. Dünən, günəçini, leksikdir, də. Bu da gəlmədi. Könün, könüllü,lü, lü, lü. Düzəltmə, ə, lər qrammatik dəki də bu da düzəltmə. Elə oldu B variantı. Bir leksik, bir qrammatik, bir leks. Əmim dil qrammatik, dil leksiya bunu belə eləyir və qrammatik. Hansı sxemdə deməli uyğundur? Bir-bir təhlil edək. Bacılar, kimi, məsil, fidan, günay, nə bilim. Hamsı mübtədadır, həm cisim mübtəda. Dogma anası, atası gəlməmişdi. Kimin anası, kim atası, hansı? Burada həmişə mübtəda olur. Uşaqlar müəllimi sevinclə qarşıladı. Kim uşaqlar? Kimin müəllimi? Necə? Sevinclə, zəriflik. Şəkilli kitablar, dəftərlər gətirmişdi. Nəyi gətirmişdi? Dəftərləri, kitabları, hansı kitabları? Şəkilli. Oldumu? D. Vətən bizə vətən bizi döyüşə səsləyir. Nə edir? Səsləyir. Kimlə səsleyən? Vətən. Kimə səsləyir? Bizi. Tamamdır. Döyüşə. Nəyə bu da tamamlıq. Bu ikisi tamamlıqdır. Amma burada təyin deyil, bu mübtədadır. Uzlaşma əlaqəsi yoxdur. Uzlaşma olur mübtədi ilə xəbər arasında, bir də ikinci, üçüncü növ söz birləşmələrinin arasında. Son feillərdən təsriflənən feillər heç zaman yəni söz birləşməsi yarada bilmirlər. İndi burada nə deyir? Cümlə şəklindədir bunlar. Yazın səhəri adlıq cümlədir. Yazının girməyən yəli haldadır. Bə bu ikinci növdür. Deməli burada var. Şəhərin mərkəzi burada da var. Qırıldı N küldam, burada da müttədidinə xəbər arasındadır. Ş səhərin küləyi burada da üçüncü növün arasındadır. Gəlir, nə edir? Gəlir, nə zaman gəlir? Ertə. Hə, burada uzlaşma əlaqəsi yoxdur. Hansı birləşmənin birinci tərəfinin son samiti kar? İndi rommandan gələk biz buna kitab alışı kitab alışı deyə bilmərik. Burada samit gəlsəydi bu p olardı. Üfüq zəhrindən b-n kar kimi üfüq zəhrindən deyə bilmərik. Bu da getdi. Limon ağacı n-n nətər kar eləyək? Pallı da ağacın sait gəldi, gəldiyi üçün elə d də qalır. Samit gəlsəydi t olardı. Cavabımız olur A. Məntiq dərsi olur məntiq k dərsi. Belə. Cavabımız oldu A. Aşağıdakı ara sözləri hansı güman şübhə bildirir? Məncə fikrin mənbəyini bildirir. Sonra düzsüz ki, təsdiq bildirir. Təsdiq ə, qısası ə, qısası da nə bildirir? Nəticə bildirir, bu nəticə. Sonra şübhəsiz, e, deməli şübhəsiz nə bildirir? Şübhəsiz də təsdiq bildirir, bəli, şübhəsiz də təsdiq bildirir. Quman şübhə bildirən burada görünürdü. Oldu belə D variantı. Əmr cümləsidir. Cümlənin xəbəri felin əmr şəklində olmalıdır. Və vacib şəkildədirsə, nəqli cümlədir. Getməlisiniz, vacibdədir, nəqli cümlədir. Kaş var burada bu arzu şəklindədir, nəqli cümlədir. Bu nida cümləsidir. Ana, o da bizə gəlsin. Əmrliünkü o da gəlsin. Oldu əmr cümləsidir. Hansı ıı, zərf düzəldən şəkilçisi ismin hal şəkilçisi ilə omonimdir? İsmin hal şəkilçilərindən da bir də dan omonim şəkilçidir zərfininə. Burada da dan yoxdur, da şəkilçisidir. Ən şəkilçisi feli sifətlə omonimdir. A Ə hal şəkilçisi zərfdə yox, bu, bu qoşa yazılır belə. Bu feili bağlamadadır. 2. Burada belə bir dənə A. Bu da feili bağlamadadır. Yəni ismin hal şəkilçisi bunun qarşacağı yoxdur, bu da mənsubiyyət namaməni də var. 1. Udu D. D deyirəm əc. Mürəkkəb cümləni müəyyən edin. Mən dərs oxuyub test yazdım. Mən dərsə oxuyub sonra testi yazdım. Mənəmişik ikisini deyilən ə, sadə cümlədir o ağlayır, ağlıyırdı, o gülürdü, o ikisini də o eləyib sadə cümlə deyirsən ki, gəlməli idi. Deyirsən ki, nəyi deyirsən? Qabili mürakkəb cümlələr oldu cavabıdır. İcrasda müəllim və valideynlər çıxış etdilər, fikirlərini söylədilər. Nəitlər çıxış etdilər, nəitlər fikirlərini söylədilər, kim valideynlər, kim Ə, müəllimlər Buradan məlumdur bu mürəkkəb cümlə deyil. Hə, böyüklər, kiçiklər, deyübürlər, kim böyüklər, kim kiçiklər, bu da həmzi ism mübtədaıdır. Ozu C variantı, təbii mürəkkəb cümlədir. Sonra biri çıxışlı qala qoşulan qoşma deyil, tətbiq edəyək. Səndən savayı, səndən əvvəl, səndən özkə, səndən qey amma səndən üçün olmaz. Bu yəli halının e, işlənir sənin üçün. Bir təyin söz birləşməsidir. E, söz birləşməsi biri olurdu təyin, biri də qeyri-təyin. Qeyri-təyin olanda birinci tərəfi təbiəti müsahidəba, birinci tərəfi təhsilli haldan olan, birinci tərəfi yönlüklü haldan olan, birinci tərəfi mənsubiyyət şəkilçisi ilə olan e, o mənsubiyyət çəkilisi ilə olur. Və bunlar üçü burdan, bir də bu. bunlar qeyri təyinidir. Amma bizim mənzir təyini söz birləşməsidir. Belə bu qədər izahımız. Çox sağ olun. İnşallah ki başa düşdünüz. Qarambaqın olsa yazarsınız.